Bugün Ermənistan silahlı qüvvələrinin Xocavənd rayonunun Qaradağlı kəndini işğal etməsindən 22 il ötür. Erməni hərbi birləşmələri Rusiya silahlı qüvvələrinin Xan kəndində dislokasiya olunan 366-cı motatıcı alayının hərbi texnikasının və canlı qüvvəsinin dəstəyi ilə 1992-ci il fevralın 15-dən başlayaraq azərbaycanlılar yerləşən Qaradağlı kəndinə hücum edib. 2 gün çəkən ağır döyüşdən sonra mühasirəni yaran ermənilər fevralın 17-sində kəndi işğal ediblər. İşğal zamanı kənd tamamilə dağıdılıb, dinc, əliyalın əhaliyə, günahsız uşaqlara, qadınlara və qocalara amansızcasına divan tutulub. Faciə nəticəsində Qaradağlıdan girov götürülən 117 kənd sakinindən 80-ə yaxını xüsusi amansızlıqla qətlə yetirilib. 9 nəfər itkin düşüb, 9 nəfərin isə şahid ifadələrinə əsasən əsir götürüldüyü sübut olunub. Əsirlikdə saxlananlara qarşı isə vəhşi vandalizm hərəkətləri ilə davranıb, insanların başlarını kəsib, diri-diri bastırıb, dişlərini zorla çıxarıb, aç susuz saxlayıb, işgəncə verərək öldürüblər. Bütün bu vəhşiliklər xalqımızın qan yaddaşına əbədi yazılaraq heç vaxt unudulmamalıdır. Ülviyə Qalib, Vizyon TV.